Mən Anar Usta növbəti işimizi müştərimizə təhvil verdik. Bu kompleksimiz ümumilikdə 7 metr yerdə yığılıb. Manqalımız 14 kişilik, içində oda davamlı işıq. Manqalımızın yanında kürə 80-in 65-ə. Kürənin üstündəki şüşə yüksək istiyə davamlı şüşə. Bu kürənin altının havalandırması, kürənin içinin istiliyini bilmək üçün termometr. İkinci termometr qoyuldu ki, içinin istiliyini tam dəqiq bilinsin. Kürəmizin yanında olacaq işçi stolu, işçi stolun yanında moyka, qaz peçi və əlavə yenə işçi stolu. Kompleksimiz tam hazır vəziyyətdə.